Azərbaycan Respublikası Baş Prokurorluğu tərəfindən ötən illər ərzində Respublikada aktual olan və artım dinamikası müşahidə edilən ictimai təhlükəli əməllərin qarşısının alınması üçün profilaktik tədbirlərin icrası nəzərdə tutulmuş. Bu məqsədlə Baş Prokurorluğun kollegiyasının 26 dekabr 2025-ci il tarixli qərarı ilə təsdiq edilmiş prokurorluq orqanlarının 2026-cı ildə ictimaiyyətin maarifləndirilməsinə dair yol xəritəsi üzrə Qubadlı rayon prokurorluğunun tədbirlər planı tərtib olunaraq Qubadlı rayon İcra Hakimiyyəti, Şərqi Zəngəzur Regional Təhsil İdarəsi və Qubadlı rayon Mərkəzi Xəstəxanası ilə birlikdə tədbir keçirilib. Tədbiri giriş sözü ilə açan Qubadlı rayon prokuroru, Baş Ədliyyə Müşaviri Emil Kərimov cəmiyyəti narahat edən, xüsusilə gənc nəslin şəxsi keyfiyyətlərinin formalaşmasına mənfi təsir göstərən bir sıra ictimai təhlükəli əməllərin qarşısının alınması üçün profilaktik tədbirlər görülməsini ehtiva edən prokurorluq orqanlarının 2026-cı ildə ictimaiyyətin maarifləndirilməsinə dair yol xəritəsi əsasında hazırlanmış Qubadlı rayon prokurorluğunun tədbirlər planının icrası ilə əlaqədar bugünkü tədbirin təşkil olunduğunu bildirib. Çıxış edən Qubadlı rayon İcra Hakimiyyətinin başçısı Malik İsaqov tədbirlər planında icrası nəzərdə tutulan tədbirlərin aktuallığını vurğulayaraq, dövlətimizin gələcəyi olan gənc nəslin negativ təsirlərdən qorunaraq, cəmiyyət üçün yararlı şəxsiyyətlərin yetişdirilməsinin zəruri olduğunu diqqətə çatdırıb. Qubadlı rayon Mərkəzi Xəstəxanası Publik Hüquqi Şəxsin direktoru Yaşar Həsənov, Şərqi Zəngəzur Təhsil İdarəsinin rəisi Fuad Bədəlov və digər çıxış edənlər tədbirlər barədə ətraflı məlumat vermişlər. Azərbaycan Respublikası qanunvericiliyinə əsasən hərbi xidmətə çağırış, hərbi xidmətdən azad etmə və ya möhlət verilməsinin şərtləri və hərbi xidmətə yararsızlığın tibbi meyarları, narkotik vasitələrin və psixotrop maddələrin qanunsuz dövriyyəsi, bu vasitə və maddələrdən istifadənin fəsadları və nəticələri, erkən nikahın qanunvericilikdə qadağan edilməsinə dair qanunvericiliyin tələbləri, erkən nikaha daxil olmanın fəsadları və nəticələri, ailə daxili zorakılığın uşaqlara təsiri, digər fəsadları və nəticələri, uşaqlar sosial təhlükədə olduqda valideynlik hüquqlarının məhdudlaşdırılması və yaxud valideynlik hüququndan məhrum edilmənin hüquqi əsasları, məktəblərdə zorakılıq hallarının qarşısının alınması mövzularında çıxışlar olunub. Tədbir diskussiyalarla davam edib.